Günün yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Azərbaycanın Xalq Artisti Emin Ağalarov Heydər Əliyev Fondunun vice prezidenti Leyla Əliyevanın ad günü ilə bağlı paylaşım edib. Mətbuat az xəbər verir ki, o özünü sosial şəbəkə hesabında Leyla Əliyeva, əkizləri Əli və Mikayıl qızı Əminənin olduğu şəkli paylaşaraq qeyd edib. Leyla ad günün mübarək, verdiyin istək. Hər gün etdiyin yaxşılıqlara və möhtəşəm övladlarımıza görə çox sağ ol. Xoşbəxt ol. Qeyd edək ki, Leyla Əliyeva və Emin Ağalarovun birgə nigahdan əkiz oğulları var.